Şəhərin bir çox yerlərində Bakı kart terminallarında müxtəlif texniki problemlər müşahidə olunur. Vətəndaşlar xüsusilə kartlarına qəpiklə pul yükləmək istəyəndə çətinliklə qarşılaşırlar. Bu isə sərnişinlərin gündəlik nəqliyyatdan istifadəsini çətinləşdirir. Problem odur ki, yəni qəpik atırıq, qəpik getmir. Gələn ancaq kağız pul atar. Başqa yol yoxdur. Bu da təzə temadır da. Bakı karta pul yükləmək istəyirik, terminala yaxınlaşırıq və qarşılaşdığımız mənzərə qəpik qəbul edici işləmir. Bir çox Bakı kart terminallarında bu yazını görmək mümkündür. Bu da insanlar üçün bir sıra problemlər yaradır. Bəzi terminallarda qəpik qəbul etmə funksiyası bağlanıb. Vətəndaşlar isə bildirirlər ki, bu cür vəziyyət onlara əlavə vaxt itkisi və narahatlıq yaradır. Qəpik üçün oraya bağlanıb, ona görə qəpik üçün oraya yer yoxdur. Oraya baxmalıdır ən azından ki, bura vətəndaşdır, bəlkə manatı yoxdur. Həmişə işləyirdim də günlərim istəmir, nəsə bilmirəm. Ancaq olur da bir də görürsünüz ki, bir bankomatı, bir kartı doldurmaqdan ötürü nə qədər yol getməlisən. Bu dəfə qəpik istədim yükləmək olmadı. Gərək gedəm oradan pulla, qəpik ilə vuram, ya da ki pul çıxardan pulla vuram, manatla vuram belə. Kağız pul yoxsa da qəpik var, məcburam və geri qayıdım etmirəsə axtaram, tapam, biraz problem yaradır. Böyük problem yaradır. Gəlmə işte onda qəpiklər var, karta vuram. Pul da var, eri puldur üstümdə. Nə eləməliyəm? Buna bir əncam eləməlidirlər. Çox yerdə belə paraçət var, tək pula deyil. Başqa yerlərdə var. Metronun son proses varsa, qıraqlarda bundan 5 betər. Ona görə məcbur olsan, gəldi köpüyü kiməsə verəsən, keçəsən. Məsələ ilə bağlı Bakı Kart MMC ilə əlaqə saxladıq. Bildirildi ki, Bakı Kart ödəniş terminallarında texniki xarakterli nasazlıq müşahidə olunur. Mövcud problemin həlli üzrə müvafiq işlər aparılır. Bəyim Mahir qızı Nahidə Məmmədova, Fidan Səfər, Spois xəbər.